10-cu ayə və hus ilə və bağlayıcı davam edir. Hus ilə məfis sudur. Hus-la suz mənası, yəni söyə çıxartmaq. Necə insan, eee, bədəc. Dərinin dərinin soyur, ət görkənir. Ətin xarics olmasına dərə altından. O adətə aşır olmaq. Hus ilə yəni aşır. Yəni məsələn, üçün, Ə hər hansı bir mədəndən, əla daşdan qızıl xaric olur. Sevgili başqa bir şey olur. O adlar xüsusi ilə. Bəzi hallarda məsələn pisin yaxşıyı ayırmaq, xeyirlə şərlə, imanla küfrə, pis və yaxşı niyyəti. Məsələn 9-cu ayda Tariqdə Tariq səhifəsində Tariq Allah deyir ki, yomə qiyamət günü tub ilə sərair, sirlər aşkar olacaq. Pis əməllər, günahlar. İndi təbəkcə tövbədən başqa elə yerə bax ki, orada hər şey, hər şey bilinəcək. İnsan məsələn va tövbə edib, daha əməl etməyib, o heç, o Allah çıxartmayacaq. Allah yerdə örtəcək. Amma ki insan davamlı falan orada hamısı bəlli olunacaq. Və burada var, e, deməli 11-ci ayədə mən onu dem 10 üçün asan asanti azdı və husla və aşar olacaq mə o şey ki fitadədir sudur sədrin cəmidir sinələr dəldir yəni bu qabrıq -qa bu sinə necənə bu sinə nə vasnədə suyusun Sü min qabrıqlarla ət məd ürəklərim ciyər bunlar qiyamət günu insan orqan çıxacaqdır biri yox bu məcazıdır da Məsələn, sizin səbə sözüm, məsələn, sizin saxlaya ürəyində. Ürəyində nə tə saxlayacaq? Ürək nə demə idi? Yəni ruh. Nə ki, sirlər var insanın cismində. Məsələn, biz, məsələn, bir növ bizə deyə biləcək mənada sirlərin mənbəyi, məsələn, xəzinəsi mənbəyi insanın sinəsidir. Belə bir şey. Yəni biz anlayırıq, deyə Allah bu bizə deyib, bizə bizim özümüzdə, sinələrdə, yəni insanlarda olan Nəçi e, məsəlləri var, küfrdür, imandır, ixlasdır, təkcəbürdür, loğalad, təvazudur, niyyətin düzgün sərh olmasıdır. Nəçi var insan ruhunda, belə də insan sinəsində qiyamət gündə hər bir şey arşa olacaq. Orda da məli mənası şəxs deyil, şey məna. O şey o şeyçi sinədə var, o hamısı da xariç olacaq. O 10-cu ayə, 11-ci ayə, buru ki, inna haqatan rabbahum. Onları Rəbbi, bihim onlara nisbətdə. Ya o mənzilin o qiyamətdə la təkiddir. Khabir, yəni khabir, xəbər verən, deməlim yuxbir, yəni xəbər verən şəxs. Xəbər yəni xəbərtdə bizim dilimizdə. Deyir, ya o mənzilin sözün mənası o gündə deməkdir. Yəni qiyamət günündə mənası ifadədir yə nə demədi ümumiyyətlə bu sözün mənası? Deməsən məsələ vura ki, mən tezliklə və e, ya deyim, sən bizim dillərim, mən tezliklə sənin başa salacağam. Mümkünə tez sözü çəksən 1 ildən sonra mənim bir sübutda ortaya qoyacaqsan, öz haqqını isbatı üçün, axı bəs tez olacağıdı. O işin yüzdə sazı olması üçün o cümləl şənir. Tezliklə inna rabbəhum bihim. Mümkün Allah təala e, məsələn nə nə vaxtı gəlmat olsun, 5 il, 10 il sonra olsun, o təbiş Allah vaxtını sırf Allah bilir də. Bir növ işin 100% fazı olmasın bildirir. Vaxt uzana bilər. İşin 100% fazı olması və qaçırılmaz bir məsələ olması barəsində dəyərlərinə 100% mənsəni əməlivi qarşıma çıxaracağam. Mən bunu sübut eləyəcəm. Mümkün gübansın. 5 il sonra olsun, olğun sonra olsun, haqqını tapsın. Amma işin qaçılmaz olması üçün deyilən bir ifadədir. Bu da 11-ci aya